Əməkdar artist Ruhangiz Musevi maraqlı açıqlaması ilə diqqət mərkəzinə düşüb. Kanal Şou xəbər verir ki, müğənni Elgizlə izlə verilişindəki etirafı ilə gündəm olub. O, Azərbaycan gözəli seçilməsindən danışıb. Sitat: İllər əvvəl Azərbaycan adlı gəmi vardı. 1973-cü ildə Almaniyaya gənclərin Ümumdünya Festivalına getmişdim. 1976-cı ildə 5 ay o gəmidə həmkarım Eldar Axundov ilə kruizə çıxdım. Orada da məni Miss Azərbaycan gözəli seçdilər. Biz o kruizlə Yunanistan, İtaliya, İspaniya və Afrika ölkələrinə getmişdik. Ölməz və dahi sənətkar Rəşid Behbudovdan isə Macaristana getmişdim. Sitatın sonu.